Bu günləri Azərbaycanımızın səfalı, gözəl yerlərindən olan Şuşamızda İsa bulağındayıq. İsa bulağı gözəldir. Ümumiyyətlə, bu təbiət, bu mənzərə gözəldir. Bunu da daha gözəlləşdirən o Azərbaycanımızın qoçaq oğlanlarının əziyyəti, zəhməti bahasına, qanı bahasına alınan bu torpaqlarımızdır. Allah şəhidlərimizə rəhmət eləsin, amin. Allah müzəffər ordumuzu qorusun. Vətən gəncliş ana yaman əzizdir. Vaxt olar qədrini bilərsən canım. Üçü bir olanda ömrün evində sevinçdən oynayıb gülərsən canım. Vətəndir insanın qəhtəranəsi. Güldən ətirlidir ana nəfəsi. Var ikən qəlbində gəncliyə həvəsi. İstəsən dağları dərərsən canım. Bəhmən gəncliyində aşıb daşarsan. Özün öz qəlbinlə pıçıldaşarsan. Anadan ayrılsan, çətin yaşarsan. Vətəndən ayrılsan, ölərsən canım. Vətənimizi bizə qaytaran oğlanlara eşq olsun. Qızıl gülün təravətin qoxsun, tikandan qorxmayıb dərənlər bilər. Leyli məhəbbətin, məcnun həsrətin, yazıq kərəm kimi sevənlər bilər. Bağban bilər bağda barın qədrini. Zəhmət çəkən bilər varın qədrini. Yayın ortasında qarın qədrini. Dövranı dağlarda sürənlər bilər. Ədalət dilgəmi çalanda biraz, xəyalım göylərdə eylədi pərvaz. Saz nədir, söz nədir, hər kəs anlamaz. Kamil, bu hikməti bilənlər bilər. Eşq olsun bizim şairimiz Kamil Qəlbov. Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar. Bu günləri gözəl səfalı yerlərimizdən olan Şuşa şəhərində İsa bulağındayıq. Bu gözəl anları bizə yaşadan Azərbaycanımızın qoçaq oğlanlarına eşq olsun. Allah şəhidlərimizə rəhmət eləsin, Allah müzəffər ordumuzu qorusun. Elə baxdım, yaralandı ürəyim. Tüstüsüz, alovsuz yanıram sənsiz. Sözlərin məlhəmim, eşqin həmdəmim, özümü kimsəsiz sanıram sənsiz. Həyat baxçasının qızıl gülüsən, şehli çəmənlərin sərin mehisən, işvəli, qəmzəli, nazlı pərisən, yayın istisində donuram sənsiz. Sən canıma sitəm etmə, aman, eşqi usta, könlüm evi viran istəyirsən, al canımı, qurbandı, həyatın mənasız sanıram sənsiz.